Hər kəsə salam. Biz bugün sizinlə birlikdə ingilisli 6-cı sinifdə səhifə 26 nizahına baxırıq. İlk çalışmamız kəm feili ilə bağlıdır. Biz bugün sizinlə birlikdə kəm feili haqqında daha dərindən öyrənəcəyik. Can bilmək və bacarmaq deməkdir. Bugün isə biz sizinlə daha çox can, icazə mənasında, icazə üçün istifadə olunan can'a baxırıq. Permission icazə deməkdir. Təsdiq cümləsində bütün şəxslərdə can olduğu kimi qalır. I can, you can, he can, she can və s. Gəlin cümləyə baxaq. I can hang out with my friends. Mən dostlarımla vaxt keçirə bilərəm. Gördüyümüz kimi biz can modal feilindən istifadə etdik. İnkarda bəs necə olmalıdır? İnkar cümləsində isə biz can'in yanına not əlavə etməliyik. Can not qısaldılmış versiyası isə can't. Gəlin baxaq. Students take food to school. İnkar olduğu üçün burada nə olmalıdır? Can't. Yəni şagirdlər məktəbə yemək apara bilmir. Yes, no questions and short answers. Sual cümlələri və qısa cavablardır. Biz sual cümləsini qurmaq üçün can feilini keçirtməliyik cümlənin əvvəlinə. For example, can I drink juice at lunchtime? Mən nahar vaxtı meyvə şirəsi içə bilərəm. Göründüyü kimi can keçdi cümlənin əvvəlinə. Gəlin qısa cavablara baxaq. Yes, I can. Bəli. No, I can't. Xeyr. İndi gəlin ikinci nümunəyə baxaq. You take food to school. Aha, bu da bir sual cümləsidir deyə mən əvvələ nə yazmalıyam? Can yazmalıyam. Burada qeyd etməlisiniz can. Can you take food to school? Sən məktəbə yemək apara bilirsən? Yes, you can. Bəli, no, you can't. Xeyr. Bunlar isə qısa cavablardır, yəni short answers. Davam edirik ikinci çalışma ilə. İkinci çalışmada bizə cümlələr verilib və bu cümlələrdə boşluqlar var. Biz bu boşluqları can modal feili ilə tamamlamalıyıq. Tamamlayan zaman cümlələrin qarşısında mötərizənin içində verilmiş işarələrə diqqət yetirməliyik. Əgər burada minus işarəsi verilibsə, cümlə inkarda olmalıdır. Plus işarəsi verilibsə, cümlə olmalıdır təsdiqdə. Gəlin baxaq. Birincidə bizə mənfi işarəsi verilib. Ona görə də biz nədən istifadə etmişik? Can't. Can't listen. İnkar etmişik cümləni. İkincidə isə cümlə təsdiqdə olmalıdır. Ona görə də I can play. I can play. Və burada mötərizə daxilində verilmiş sözü də mötərizədən çıxarmalıyıq. I can play. Davam edirik üçüncü ilə. İnkarda verilməlidir cümlə. İnkarda necə olacaq? Can'dan sonra biz not yazmalıyıq. Can't eat. Dördə baxırıq. My classmates and I have. Cümlə təsdiqdədir deyə can have. 5-ə baxırıq. Cümlə yenə də təsdiqdə olmalıdır. Students can have. 6-ya baxırıq. Burada isə cümlə verilməlidir inkarda. İnkar üçün də biz can'tdan istifadə edirik. Can't eat. Davam edirik üçüncü çalışma ilə. Üçüncü çalışmada bizə mötərizə daxilində sözlər verilib. Amma bu sual cümlələri tam deyil. Biz bu sual cümlələrini tamamlayıb doğru formada yazmalıyıq. Gəlin birinciyə baxaq. Birinci bizə nümunə kimi burada verilmişdi. Go to bed after 10 p.m. on weekdays. Deməli biz bu cümlə biz baxanda görürük ki, bu cümlə sual cümləsidir. Sual cümləsində isə can keçməlidir cümlənin əvvəlinə. Can'ı əvvəldə yazırıq və biz baxırıq. Cümlədə bizə şəxs əvəzliyi lazımdır. Və burada da you'dan istifadə ediblər, elə biz də you'dan istifadə edəcəyik. Can you go to bed after 10 p.m. on weekdays? Cümlə olduğu kimi qalır. Biz sadəcə olaraq cümlənin əvvəlinə can you əlavə etməliyik. Gəlin baxaq ikinciyə. İkincidə belə olacaq. Can you eat chocolate every day? Sən hər gün şokolad yeyirsən. Can eat chocolate every day. Davam edirik üçüncü ilə. Have dinner in your bedroom. Can have dinner. Can you. Bir dəqiqə yuxarıda you'nu yazmağı unutduq. Bura you əlavə olunmalıdır. Can you have dinner in your bedroom?
4-də baxırıq. Play video games in the evening. Sən axşamlar video oyunları oynaya bilirsən. Can keçir əvvələ. You əlavə edirik. Can you play video games in the evenings? 5-dən davam edirik. Can you use your cell phone during meals? Sən yemək zamanı telefondan istifadə edə bilirsən. Can you use your cell phone during meals? Baxın, burada cümlələr olduğu kimi qalır. Sadəcə olaraq biz bu cümlələrin əvvəlinə can you qoşmalıyıq. Hər birinin əvvəlinə can you və salam. Sonuncuya baxırıq. Can you do homework on your bed? Sən yatağında ev tapşırıqlarını edə bilirsən. Can you do homework on your bed? Bu formada bütün sualları qurduq. Davam edirik. Work in pairs, ask and answer the questions in exercise 3. Can you go to bed after 10 p.m. on weekdays? Deməli, biz yuxarıda 3-cü çalışmada sual cümlələrini düzəltdik. İndi isə biz cütlərlə işləməliyik. Siz bu sualları öz sinif yoldaşınıza verirsiniz. O isə sizə cavab verməlidir. Qısa cavablardan istifadə edərək. Məsələn, burada nümunə kimi verilib birinci sual. Can you go to bed after 10 p.m. on weekdays? Sən həftə içi saat 10-dan sonra yatmağa gedə bilirsən. Gedirsinizsə yes, I can. Yox, gedə bilmirsinizsə no, I can't. Bu formada yazmalısınız. Belə də bütün suallara cavab verə bilərsiniz. Davam edirik növbəti 27-ci səhifə ilə. Put the letters in the correct order and make the words about cooking. Bizə burada cooking, yemək bişirməklə bağlı bəzi şəkillər və sözlər verilib. Şəkillərə biz baxırıq, amma burada sözlərdə hərflərin yeri qarışıqdır. Biz bu hərfləri düzəldərək sözü tapmalıyıq. Gəlin dinləyək, dinləyə-dinləyə də yaza bilərik. School life. What's for lunch today? Students have lunch at school every day. Read and find out. 1. Salt. 2. Onion. 3. Fork. 4. Knife. 5. Add salt. 6. Cut the fish. 7. Fry the fish. 8. Mix the eggs. Dinlədik, gəlin indi isə yazaq. Deməli, birinci söz nümunə kimi burada verilib. Salt. Salt duz deməkdir. Soğan, onion. Bu formada yazılır. Çəngəl, fork. Bıçaq, knife. Baxın, bu şəkildə duz əlavə edir. Əlavə etmək add. Burada balığı kəsir. Kəsmək olacaq cut. Cut, kəsmək. Balığı qızardır. Balıq qızartmaq. Fry. Fry qızartma deməkdir. Qarışdırmaq isə mix. Mix the eggs. Yumurtanı qarışdırmaq. Deməli, sözlər oldu salt, duz, onion, soğan, fork, çəngəl, knife, bıçaq, add, əlavə etmək, cut, kəsmək, fry, qızartmaq, mix, qarışdırmaq. Davam edirik indi növbəti listeninglə. Burada biz listeningi dinləməli və uyğun başlığı seçməliyik. Cooking with Chef Jessica. Jessica şeflə yemək bişirmə, World Food, dünya yeməkləri. Master Cook Junior Edition. Burada isə Master Cook, yəni Master Chef. Bunun haqqındadır. Gəlin dinləyək.
got fish and rice. What can we make? How about making a Korean dish? Korean? Okay, let's make sang sunjun. It's fried fish. It is simple and delicious. Good idea. And we can serve it with rice. Let's get started. We've only got 45 minutes. Why don't I cut the fish? Sure. Aha, biz dinlədik və bizə aydın oldu ki, burada mövzu Cooking with Chef Jessica. Jessica ilə yemək bişirmə mövzusudur. Yəni, ən uyğun başlıq burada bu olmalıdır, birinci. Davam edərək, listen again and choose the correct options. Yenidən dinləyin və doğru variantı seçin. The participants have carrots or fish, rice and beans, fish and rice to make a dish. Deməli, onlar yeməyə nə hazırlayırlar? İştirakçılar. Kök və balıq, düyü və lobya, balıq və ya düyü. Onların hazırladığı yemək balıq və ya düyü idi. Siz bir daha yenidən qulaq asa bilərsiniz bayaq dinlədiyimiz listeningə. Televiziya proqramına. Burada olacaq fish and rice. İkinci isə they decide to make a French, Korean, Mexican dish. Onlar hansı yemək bişirməyə qərara alırlar? Fransız, Korean yoxsa ki Meksika yeməyi? Təbii ki də Korean. Davam edirik növbəti çalışma ilə. Listen to the second part of the TV program. Number the sentence in the order you hear them. Və burada verilmiş televiziya proqramını dinləməliyik. Dinləyəndən sonra isə nömrələməliyik. Yəni, hansı birinci gəlməlidir, hansı sonuncu. Ardıcıllıqla nömrələməliyik. Gəlin dinləyək. Uh-oh, Chef Jessica is coming. Don't look at her. Okay, James and Olivia. What's your dish? We're making sang sunjun, Chef. A Korean dish. Nice. And how do you make it? Well, first we cut the fish with this special knife and put it in the flour. Then we mix the eggs. Yeah, please pass me the eggs. Sure. Right. Use a fork to mix them, okay? Okay, Chef. Oh, and don't forget to add salt to the eggs. Yes, Chef. Then we fry the fish. It sounds delicious. Good luck. Thank you, Chef. Dinlədik, gəlin baxaq. Deməli, birinci olmalıydı. Chef Jessica is coming, don't look at her. Bu birincidir. İkinci, a Korean dish, nice and how do you make it? Üçüncü, well, first we cut the fish with this special knife. Dördüncüdə, then we mix the eggs. Beşdə, don't forget to add salt to the eggs. Sonuncuda isə, it sounds delicious, good luck. Bu ardıcıllıqdan da yazmalısınız. Səhifə 28-dən davam edirik. Baxırıq birinci çalışmanın izahına. Complete a sentence from the TV program in the table. Use the words, phrases below. Burada verilmiş cümlələri tamamlamalıyıq və aşağıda verilmiş ifadələrdən istifadə edərək. Birinci ifadəmiz why don't I? Why don't I? Yəni niyə də yox, niyə də mən bunu etmirəm mənasına gəlir. Let's, gəlin edək deməkdir. About isə təklifdir. Təklif məqsədilə istifadə olunur. Gəlin baxaq birinciyə. Making a Korean dish, great idea. Well, I prefer Mexican food. Deməli, birincidə deyir ki, Koreya yeməyi edək bəlkə. Bunun haqqında nə düşünürsən? Koreya yeməyi hazırlasaq necə olar? Great idea. Cavabdan da bilinir ki, burada nədən istifadə olmalıdır? How about-dan. Bura qeyd edirik. How about. Birinciyə. İkiyə baxırıq. Make Singsanjan. Good idea. Bu yeməyin adı, yəni deyir ki, gəlin bu yeməyi bişirək. Let's olacaq burada. Sonuncuya baxırıq. Cut the fish. Sure, don't worry, I can't do that. Deyir ki, niyə mən balığı doğramıram? Niyə mən balığı kəsmirəm?
Narahat olma, mən edə bilərəm onu. Gəlin bura baxırıq. Burada uyğun gələcək. Why don't I? Üçüncüyə də why don't I burada verilmiş ifadəni yazmalıyıq. Davam edirik ikinci çalışma ilə. Make up suggestions, use the words phrases. Bizə burada təkliflər verilir və biz bu təkliflərdən istifadə edərək cümlələr qurmalıyıq. Məsələn, birinci bizə nümunə kimi verilir və biz bu təkliflərdən qurarkən yuxarıda verilmiş sözlərdə fikir verməliyik. Why don't I, let's və how about bunlardan istifadə edərək bu cümlələri qurmalıyıq. Gəlin baxaq birinciyə, have lunch together. Mötərizədə bizə let's verilib, yəni ki, biz bu cümləni let's-lə qurmalıyıq. Let's have lunch together. Gəl birlikdə nahar edək. İkinciyə baxırıq. Have pizza for dinner. How about? Biz bu cümləni how about-la qururuq. Belə qura bilərik ki, how about making pizza for dinner? Bəlkə nahar üçün, yox, axşam yeməyi üçün pizza edək. Necə olar pizza etsək? Ona görə ikinciyə uyğun gedəcək. Bunu buradan yazıram. 2-ni. How about making pizza for dinner? Üçə baxırıq. Cut some carrots for a salad. Why don't I? Niyə mən salat üçün köklər doğramıram? Ona görə də why don't cut some carrots for a salad. Sadəcə olaraq qarşısına why don't I-ı artırmalıyıq. Why don't I cut some carrots for a salad? Dördüncüyə baxırıq indi. Make eggs for breakfast. Let's desə, yəni gəlin səhər yeməyi üçün yumurta edək. Let's make eggs for breakfast. Beşinciyə baxırıq. Do homework together. How about doing homework together? Və bir də burada belə bir xatırlatma var ki, biz how about və what about-dan istifadə edəndə feilin sonuna ing artırmalıyıq. Ona görə də biz yuxarıda making ing-li söz yazdıq və burada da biz ing ilə yazmalıyıq feili. 5-də doing olmalıdır. Do yox, doing. How about doing homework together? Sonuncuya baxırıq, altını isə buradan yazacağım. Play volleyball after school. Let's, yəni gəl dərsdən sonra voleybol oynayaq. Let's play volleyball after school. Bu qədər. Bununla da bu çalışma bitdi. Deməli, burada əslində hər şey olduğu kimi qalır. Cümlənin sonları eynidir. Baxın, burada let's əlavə olundu əvvəlinə. İkincidə how about feilin sonuna ing qoşuruq. 3-də əvvələ why don't I qoşuruq. 4-cüdə əvvələ let's artırırıq. 5-də də eyni şey how about öndə yazdırıq və do'nun sonuna ing artırmışıq. 6-da isə yenə də let's artırırıq cümlənin sonuna. Davam edirik 3-cü çalışma ilə. 3-cü çalışmada bizə belə bir cədvəl verilir və biz bu cədvəlin içində baxırıq. Subject and object pronoun. Mövzumuz əvəzlik mövzusudur. Adlı hal və obyekt halda olan əvəzliklər. Gəlin baxaq.
Subject pronoun hansıları idi? Bunları məncə bilirik. Gəlin bir daha təkrarlayaq. I, mən, you, sən, he, o kişi cinsində, she, o qadın cinsində, it, o orta cins, we, biz, they, onlar. İndi isə biz baxaraq object pronounlara. Me, məni, mənə, you, səni, sənə, him, onu, ona, she də olacaq her, qadın cinsi, onu, ona, her, it olduğu kimi qalır, we, us, they də olur them, onları, onlara. Deməli, burada əsas fərq nədir? Subject pronoun adlı halda olan şəxs əvəzlikləri cümlənin əvvəlində gəlməlidir və özündən sonra feil qəbul etməlidir. Yəni, xəbər tələb edir. Object pronounlar isə, obyekt halda olan şəxs əvəzlikləri isə hər zaman feildən və yaxud da ki, prepositiondan sonra gələnlərdir. Məsələn, baxaraq burada verilmiş nümunəyə. Why don't I? Görürük I. Burada subject pronoundur. Please pass me. Me, məni, mənə, object pronoundur. Görünür kimi pass, feildən sonra gəlib. Chef Jessica is coming, don't look at her. Ona baxma. Chef Jessica gəlir, ona baxma. Onu, ona. Obyekt pronoun, object pronoundur. Obyekt halda olan şəxs əvəzliyidir. C variantına baxırıq. Let's make sing sancan. It is fried fish. It is simple and delicious. Baxın, bu subject pronoundur, it is. Burada verilmişdir elə subject pronoundur. Adlı halda olandır. Niyə? Çünki özündən sonra feil gəlib. Əgər özündən sonra feil gəlibsə, deməli bu subject pronoundur. Yox, əgər feildən sonra gəlibsə, deməli bu object pronoundur. We can serve it with rice. Biz onu servis edirik düyü ilə. Onu, ona, onu, it. Baxın, burada serve feildən sonra gəlib. Can serve. Ona görə də bu object pronoundur. D-yə baxırıq. Then we mix the eggs. Chef Jessica used a fork to mix them. Okay. Them, onlara mix feildir. Baxın, feildən sonra gəlib. Yəni, bu nədir? Object pronoundur. Davam edirik 4-cü çalışma ilə. Replace the verse in bold with an object pronoun. Burada qara hərflərlə verilmiş sözləri object pronouna çevirməliyik. Yəni, obyekt halda olan əvəzliyə çevirməliyik. Gəlin baxaq. Birinci bizə burada nümunə kimi verilib. I don't watch Master Cook. Mən Master Chef-i izləmirəm. Onu, it. 2-yə baxırıq. Can you cut the carrots? Sən kökləri doğraya bilərsən. Kökləri, onları. Olacaq nə? Them. Onları, onlara. Zemdir. Yəni, biz bu sözün yerinə zem də yaza bilərik. 3-ə baxırıq. Olivia likes James. Olivia James'i bəyənir. James kişi cinsidir. Obyekt halda nə olacaq? Him. James'in yerinə him yazırsınız. 4-ə baxırıq. Chef Jessica talks with Olivia and James. Chef Jessica Olivia və James'lə danışır. Onlarla danışır. Them. Miguel goes to school with Yo and Bruno. Yo and Bruno. Miguel məktəbə gedir səninlə və Bruno ilə. Yəni sizinlə gedir. You var deyə, burada söhbət sizdən gedəcək deyə. Elə you olacaq. 6-ya baxırıq. Please pass the eggs to Amelia. Kimə? Amelia. Qadın cinsidir. Olacaq her. Sonuncuya baxırıq. Work in pairs, take turns to make the suggestions in exercise 2 and respond to them. Bu da cütlərlə işdir. Bunu hər hansı bir sinif yoldaşınızla edə bilərsiniz. Let's have lunch together. Gəl birlikdə nahar edək. Biz ikinci çalışmanı işlədik sizlə. Baxın, burada verilmiş çalışmanı. Burada ifadələr var idi. Siz bunları qarşı tərəfə deyirsiniz. O isə sizə cavab verməlidir. Məsələn, deyə bilərsiniz ki, let's make eggs for breakfast. Səhər yeməyi üçün yumurta hazırlayaq. O da deyə bilər ki, məsələn, great idea. Yaxşı ideyadır. Burada verilmiş kimi. Let's have lunch together. Gəl birlikdə nahar edək. Nahar edək. Great idea. Yaxşı ideyadır. O da sizə bu formada cavab verməlidir.